Növbəti mövzumuz şagirdlərin dərsə cəlb olunması. İnteraktiv dərsin və səmərəli öyrənmə mühitinin qurulmasının başlıca prinsiplərindən biri öyrənmə prosesinə aktiv şəkildə cəlb olunmuş şagirdlərdir. Şagirdlərin cəlb olunması ilə sinfin idarə olunmasındakı əlaqə ondan ibarətdir ki, şagirdlər diqqətini dərs fəaliyyətlərinə nə qədər çox versələr, sinifdə dərs pozuntuları və davranış problemləri bir o qədər az olar. Bəs dərsə cəlb olunma dedikdə nəyi nəzərdə tuturuq? Təhsil eksperti Filip Şlechti bunu belə izah edir ki, şagirdlərin dərsə cəlb olunması aktivliyi deyəndə onların dərsdə təkcə fiziki olaraq deyil, diqqətlərinin iştirakı da nəzərdə tutulur. Bu, şagirddən sinif fəaliyyətlərinə həvəsli olmağı, gördüyü işdən özü üçün bir dəyər məna çıxartmağı tələb edir. Aktiv şagird ondan tələb olunan tapşırığı sadəcə yerinə yetirməklə qalmır, onu entuziazm, yəni böyük vəclə, böyük şövqlə, həvəslə və çalışqanlıqla yerinə yetirir. Filip Şlechti 2002-ci ildə şagirdin dərsə cəlb olunmasının 5 səviyyəsini müəyyənləşdirmişdir və onların təsvirini vermişdir. Şlechtinin fikrincə, şagirdlər sinif fəaliyyətlərinə 5 formada cəlb oluna bilərlər. Birincisi yüksək cəlb olunmadır, daha sonra strateji uyğunlaşmadır, sonra ənənəyə uymaqdır, daha sonra geriyə çəkilmədir, sonra isə xaosdur. Bu 5 sinif fəaliyyətində deməli, dərsə cəlb olunmanın səviyyələridir. Gəlin əvvəlcə yüksək cəlb olunmadan danışaq. Yüksək cəlb olunma zamanı şagirdlərdə yüksək diqqət, yüksək həvəs və bağlılıq olur. Bu zaman şagird tapşırığı özü üçün dəyərli hesab eləyir və onun həllində yaranan çətinliklərə təslim olmur və dərindən öyrənmə həyata keçirir. Bu, yüksək cəlb olmanın xüsusiyyətləridir. Daha sonra gəlir strateji uyğunlaşma. Strateji uyğunlaşmada da yüksək diqqət olur. Sadəcə olaraq aşağı səviyyədə həvəs olur yüksək cəlb olunmaya nisbətən. Sadəcə strategiyaya, vəziyyətə uyğunlaşır. Həvəs az olur, sadəcə diqqəti yüksək olur və bu zaman deyir tapşırığın birbaşa əhəmiyyəti şagird üçün azdır. Amma digər kənar səbəblərdən, məsələn, qiymət almaq üçün tapşırığı yerinə yetirməyə davam edir. Lakin kənar səbəblər həyata keçməsə şagird tapşırığı yarımçıq qoya bilər. Sadəcə burada nə var? Yüksək diqqət var. Ancaq həvəs, bağlılıq aşağı səviyyədə olur. Sonra gəlir ənənəyə uymaq. Ənənəyə uymaq da aşağı səviyyədə diqqətdir və aşağı səviyyədə həvəs bağlılıqdır. Bu zaman şagird onun üçün mənfi olacaq nəticələrdə, məsələn, aşağı qiymət almaq və yaxud da müəllimin danlağından qaçmaq üçün əlindən gələni edir və burada onun məqsədi ondan minimum tələbi yerinə yetirməkdir. Ona görə də burada öyrənmə səhti səviyyədə baş verir. Ənənəyə uymaq deməli, cəlb olunma səviyyəsində öyrənmə səhti səviyyədə baş verir. O, sadəcə müəllimin danlağından qurtulmaq üçün, aşağı qiymət almamaq üçün öyrənməyə çalışır. Aşağı səviyyədə diqqət olur və aşağı səviyyədə həvəsi bağlılıq olur. Daha sonra gəlir geriyə çəkilmə. Geriyə çəkilmədə nə diqqət var, nə də həvəs var. Şagird tapşırıqlardan yayınır, onu yerinə yetirməyə cəhd göstərmir, amma eyni zamanda işin gedişatına da mane olmur. Yəni ki, nə oxumur, heç bir dərs oxumur, heç nəyə qulaq asmır, amma eyni zamanda dərsə də mane olmur. Və ya əvəzində başqa bir iş görmür, sadəcə oturur, sakitcə oturub gözləyir. Bir sözlə, şagird tapşırığın həllində iştirak etmir və ondan heç nə öyrənmir. Bu, geriyə çəkilmədir. Xaos nədir? Xaos dərsə başqa, diqqət başqa yerə yönəlir və həvəs bağlılıq da olmur. Xaoslu uşaqlarda, şagirdlərdə tapşırığı yerinə yetirməkdən əlavə, heç onu yerinə yetirmək qalsın bir qırağa, başqalarına da mane olur və özünün sevdiyi işlə məşğul olur. Sinifin ən dəcəl uşaqları. Şagirddə intellektual tapşırıqlara, ümumilikdə təhsilə qarşı mənfi münasibət formalaşır. Təcrübə göstərir ki, bir çox halda 3-cü səviyyəni nümayiş etdirən şagirdlər də aktiv şagird kimi hesab edirlər. Lakin bu səviyyə yuxarıda verilmiş cəlb olunmanın tərifi ilə uyğunlaşmır. Çünki sinif qaydalarına əməl edən, yaxşı davranış nümayiş etdirən şagird hələ dərsə cəlb olmuş şagird demək deyil. Bütün bunları nəzərə alaraq aşağıdakı 3 cür sinif cəlb olmasını təqdim edirik. Sürətlə dəyişən texnologiyanın həyatımızda bu qədər vacib rol oynadığı bir vaxtda şagirdlərin diqqətini dərsdə saxlamaq, onları öyrənmə fəaliyyətinə cəlb etmək getdikcə daha da çətin olur. Buna baxmayaraq, şagirdlərin dərsə diqqətini çəkmək üçün müəllimin hələ də edə biləcəyi bir şey var. Amerikalı
Təhsil tədqiqatçısı Robert Marzano özünün müəllimlik elmi və sənəti kitabında şagirdlərin fəallığını artırmaq üçün aşağıdakı məsələləri nəzərə çatdırır. Birinci, yüksək cəlb olun, yüksək enerji. Aydın məsələdir ki, şagirdin bir şeyə diqqət verməsi üçün onun enerjisi lazımı səviyyədə olmalıdır. Sinifdə şagirdlərin enerjisini yüksəltməyin bir neçə yolu vardır. Bunlardan biri fiziki fəallıqdır. Fiziki fəallığın, yəni hərəkətin enerji yüksəlməsinə gətirib çıxarmasını onun qan dövranını yaxşılaşdıraraq beyninə lazımı dərəcədə oksigen ötürməsi ilə əsaslandırırıq. Bu fiziki fəallıq dediyimiz yalnız fiziki tərbiyə dərsində şagirdlərin etdiyi idman hərəkətlərlə məhdudlaşmır. İstənilən bir dəstə bir neçə dəqiqəliyinə şagirdlərə ayağa qalxıb yüngül əl və ayaq hərəkətləri etməsinə icazə verməklə onların dərsin davamında daha aktiv iştirakını təmin etmək olar. Bundan başqa, dərsin tempi də şagird enerjisinə təsir edən faktorlardandır. Müəllim təlim fəaliyyətlərini daim axıcı şəkildə saxlamalı və bu axıcılığı pozan fasilələrdən qaçınmalıdır. Temp faktoru bir fəaliyyətdən digərinə keçiddə xüsusi rol oynayır. Belə ki, fəaliyyətlər arası keçidlər çox yavaş olduqda bu şagirdin diqqəti üçün heç bir stimul təşkil etmir. Əksinə bir növ sinifdə lay-lay təsiri yaradır. Və nəticə itibarilə şagirdlərin enerjisinin düşməsinə gətirib çıxardır. Şagird enerjisinə təsir göstərən başqa bir məqam isə müəllimin özünün sinifdəki entuziazmı və intensivliyidir. Şagird enerjisinə təsir göstərən başqa bir məqam isə müəllimin özünün sinifdəki entuziazmı və intensivliyidir. Təhsil psixoloqu Rosenshine'ın 1970-ci ildə apardığı bir tədqiqata görə müəllim entuziazmı ilə şagird nailiyyətləri arasında müsbət əlaqələr vardır. Bu onun səbəbini belə izah edir. O bunun səbəbini belə izah edirdi ki, müəllim tərəfindən sinifdə nümayiş olunan həvəsli, istəkli davranış şagirdlərdə də eyni davranışın və münasibətin yaranmasına səbəb olur. Daha sonra gəlir buraxılmış məlumat, ötürülmüş məlumat. İnsanların ümumilikdə oyunlar, puzzle-lar, crossword-lar, tapmacalar etməyə olan marağı bu qəbildən olan tapşırıqların ortaq xüsusiyyəti ilə bağlıdır. Bu cür tapşırıqların mahiyyəti insanda bilinməyən məlumatı hissəni axtarmaq olan maraqla belə tapşırıqların insanda oyatdığı intizar hissi ilə izah olunur. Eyni vəziyyəti şagirdlərdə də müşahidə etmək mümkündür. Əgər biz onlara içində boşluqlar olan bir cümlə versək, şagirdlərin diqqəti avtomatik həmin cümlədəki boşluqları tapmağa yönələcək. Çünki şagirdlər bilinməyən bir şeyi, məlumatı təxmin edib, sonra təxminlərinin nə dərəcədə doğru olduğunu yoxlayanda artıq onlarda sevinç hissi yaranır. Bu o deməkdir ki, şagirdlərə bu cür hissləri oyadan oyunlar, puzzle-lar, tapmaca tipli sinif fəaliyyətləri mümkün qədər çox təqdim olunmalıdır. Sonra gəlir ekotexnika. Bu, bir şagirdin suala düzgün cavab verdikdən sonra digər şagirdən həmin yoldaşının nə dediyini təkrarlamaq istəməkdir. Eho. Bir səsin təkrarlaması, sözün təkrarlaması kimi də başa düşülə bilər. Məsələn, Zəhra deyə bilərsəmi, Sara indi nə dedi? Bu üsul düzgün cavabların yadda qalmasını gücləndirir və şagirdlərin dinləmə bacarıqlarını inkişaf etdirir, onları daim diqqətdə qalmağa sövq edir. Sonra gəlir şagird zənciri. Bir sual, tapşırıq və fəaliyyəti başlamaq üçün müəllim birinci özü bir şagirdin adını çəkir. Daha sonra həmin şagird estafeti başqa şagirdə ötürmək üçün onun adını çəkir və beləcə zəncir şagirdlərin özü tərəfindən davam etdirilir. Bu üsul şagirdlərə onların öyrənmə prosesinin təkcə iştirakçıları deyil, həm də qurucuları olduğunu hiss etdirəcəkdir.